Salam hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə Xırdalan şəhərinin tam mərkəzində Fresco marketin binasında 16 mərtəbəli binanın 14-cü mərtəbəsində ümumi sahəsi 97 kvadrat olan yeni bir mənzil təqdim edirik. Mənzil 2 otaqdan ibarətdir və hal-hazırda mənzilin dəhlizindəyik. Belə bir geniş dəhlizi var. Tam təmir olunmuş mənzildir. Qazlı, kupçalı, yaşayışlı binada yerləşir. Otaqların girişi hamısı dəhlizə açılır. Döşəməsi bambuk parketdən yığılıb. Plastik pəncərələr gözəl dizayn olunub. Mənzil 2 otaqdan 3 otağa düzəlib. Burada isə belə deyək, bir balaca uşaq otağı düzəlib. Pəncərəsi var. İşıqlı mənzildir. Ümumi sahə 97 kvadrat, kuxna mebeli, kombisi hamısı işlək vəziyyətdədir. Çox keyfiyyətli materiallardan istifadə olunub. Burada yataq otağı yerləşir. Və yataq otağından balkondur. Qarşısında balkondur, balkona çıxışdır. Yataq otağının qarşısında balaca balkon var. İki balkondur. Digər balkon isə mətbəxdəndir. Burada sanitar qovşağı hazır işləy vəziyyətdə. Duş kabinası, moydadır, hər bir şey hazırdır. Yəni, alınan gün evi təhvil alıb, köçüb yaşamaq olar. Burada isə geniş bir mətbəxdir. Mətbəx mebelidir. Və mətbəxin qarşısında da bir balkonu var. Kombisi hazır işləy vəziyyətdə, qazı var, kupçası var. Hazır mənzildir. Daha dolğun ətraflı məlumat almaq üçün 055 070 375 25 sarılı telefonla əlaqə saxlayıb dolğun məlumat ala bilərsiniz. Qiyməti 97 min manatdır. Nəqdi pula satılır, nisiyə kreditə verilmir. Tam hazır vəziyyətdə 97 min manat 97 kvadrat Xırdalan şəhərinin mərkəzində yerləşir. Yeni videomuzu izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.